Gülşat xanım, bilirik ki artıq bu axşamdan etibarən havaların pisləşəcəyi gözlənilir, amma xatırlayırsınızsa ötən həftənin sonunda, yəni bu həftənin əvvəlində proqnozlar ondan ibarət idi ki, elə də sərt olmayacaq, amma sanki birdən-birə dəyişdi. İstəyərdik bu barədə danışasınız. Bəli, çox doğru qeyd elədiniz. Artıq bugün axşamdan ölkə ərazisində hava şəraitinin qısa müddətə dəyişəcəyi gözlənilir. Belə ki, paytaxtda bugün səhər saatlarında çiskinli hava şəraiti müşahidə olunacaq. Artıq günün birinci yarısında, axşam saatlarında isə yağış yağacağı gözlənilir. Zəif cənub-şərq küləyi əsəcək, yəni küləkli hava şəraiti müşahidə olunmayacaq. Havanın temperaturu isə bugün günorta saatlarında 14-15 dərəcə isti olacaq. Eləcə bölgələrdə də bugün axşam saatlarından başlayaraq sabah 30-u gündüzə dək ara bir yağış yağacaq. Bəzi bölgələrdə isə yağışın intensivləşəcəyi, dağlıq ərazilərdə isə qar yağacağı ehtimallı olunur.